Xurmanın ixrac potensialını artırmaq üçün ölkədə emal sənayesinin inkişaf etdirilməsinə ehtiyac var. Bu məhsulun ixracı əsasən payızda başladığından ixracatçılar məhsulları saxlayaraq həmin aylarda xarici bazarlara daha baha qiymətə satırlar. Nəticədə məhsulun bir hissəsi xarab olur. İqtisadi İslahların Təhlili və Kommunikasiya Mərkəzinin direktoru Ramil Hüseyin bildirib ki, emal müəssisələrinin sayını artırmaqla kənd təsərrüfatı məhsullarının ixrac strukturunda birinci yerdə qərarlaşan xurmanın ixrac bazarını genişləndirə bilərik. 2020-ci ildə Azərbaycanda 92 milyon ABŞ dolları dəyərində xurma ixracı olunubdur və xurma ixracı illər üzrə müəyyən subyektiv və obyektiv faktorlardan cüzü də olsa azalsa da Azərbaycan ümumiyyətlə bu sahədə əsas mövqeyini qoruyub saxlaya bilir və 2021-ci ilin yanvar ayında isə xurma ixracı 50%-dən çox artıbdır və 16 milyon ABŞ dolları dəyərində xurma ixracı həyata keçirilibdir. Burada bir nüans da var ki, bildiyimiz kimi xurma ixracı əsasən payızda başlayır və 4-cü rübdə həyata keçirilir. Bəzən ixracatçılar məhsullarını saxlayaraq 2020-ci ilin məhsulunun bir hissəsini saxlayaraq yanvar ayında da satmaq istəyirlər. Çünki ixrac bazarlarındakı qiymətə görə daha uzun müddət saxlayanda yanvar ayında daha baha qiymətə satmaq istəyi onların məhsulu müəyyən müddət saxlaya bilir. İxrac elədiyimiz ölkə Rusiya Federasiyası. Amma biz həm də emalı dərinləşdirməklə yeni bazarlara çıxa bilərik. Bu da bizə əlavə üstünlüklər verir ki, Azərbaycan xurmasını emal edərək əlavə dəyər qazandırıb daha baha qiymətə digər bazarlara biz o məhsulu təqdim etmək imkanına malik olarıq.